Burada mayak qurma prosesimiz iki mərhəliyə bölünür. Sadə və mərkəzi kodlar 90 dərəcə. Sadə budur ki, heç bir bucaq və dərəcə nəzərə alınmadan yalnız şaquri və üfüqi istiqaməti düz olmaq şərti ilə mayaklar qurulur. Amma mərkəzi kodla 90 dərəcə tam fərqlidir. Koridora bir mərkəzi kod verilir, aks kodu verilir, o koddan bütün mayaklar paylanılır. Yəni nəzərə alsaq, həm şaquli, həm üfüqi, həm də bucaqları düz olmaq şərti ilə mayaklar qurulur. Və bu prosesdən sonra yuxarıda tavanda heç bir materiallar ölçü fərqi ilə kəsilmir. Yerə vurulan taxtalardır, laminatdır, kermogranitdir, heç biri ölçü fərqi ilə kəsilmir. Nəzərə alsaq ki, suvaq prosesində ən çətin hissələrdən biri də mayakların qurulmasıdır. Bundan sonra içərisinin doldurulmasını bizə də həvalə edə bilərsiniz, özünüz də doldura bilərsiniz. Mansar, püskürtmə köpüyü və yun izolyasiya, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayak qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq, səssiz izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.